Kuant apokalipsisi internet bankçılıqdan tutmuş dövlət sirlərinə qədər hər şeyi məhv edə bilər. Tədqiqatçılar bildiriblər ki, çox yaxın gələcəkdə fəlakət baş verə bilər. Bəs bu kuant apokalipsisi nədir və bəşəriyyəti nə gözləyir? Kuant apokalipsisi narahatlığı bu ilin əvvəlində Çinli tədqiqatçıların akademik məqaləsində kuant kompüterinin, yəni Google və IBM tərəfindən hazırlanmaqda olan yeni texnologiya, insanların və qurumların onlayn təhlükəsizliyini təmin edən şifrələmə üsullarını sındıra biləcəyini deməsi ilə ortaya çıxıb. Sektiko kiber təhlükəsizlik firmasının eksperti Tim Callan xəbərdarlıq edib ki, hətta artıq mövcud olan kvant kompüterləri də bir gün bugün istifadə etdiyimiz şifrələmə üsullarını deşifrə edə bilər. Callanın xəbərdarlığı Chicago Universitetinin tədqiqatçılarının sındırıla bilməyən kvant internet üzərində işlədiklərini elan etməsindən qısa müddət sonra gəlib. Hazırda kompüterlər informasiyanı qorumaq üçün açıq-açar kriptografiyası adlanan sistemdən istifadə edirlər. Bu halda mobil telefonlar kimi cihazların iki açarı var, açıq-açar və gizli açar. Tədqiqatçıların fikrincə, mobil telefonunuzla əlaqə saxlamağa çalışan başqa bir cihaz mesajı şifrələmək üçün telefonunuzun açıq-açarından istifadə edir və mesajı uzun nömrəyə çevirir. Bu problem daha sonra orijinal mesajı aşkar etmək üçün telefonunuzun şəxsi açarı ilə açılır. Callan bildirib ki, belə hal adi kompüterlər üçün demək olar ki, mümkün deyil və bunun reallaşdırılması üçün təxminən 300 trilyon il lazımdır. Lakin mütəxəssislər kvant cihazlarının qısa müddət ərzində bütün növ parolları deşifrə edə biləcəyini qeyd ediblər. Adi kompüterlər 0 və ya 1-i təmsil edən elektron və ya optik impulslardan istifadə edir. Kvant maşınları isə 0, 1 və ya hər ikisi 1 və 0 olaraq təyin oluna bilən işıq hissəciyi olan fotonlardan istifadə edir. Beləliklə, bir kvant kompüteri bütün mümkün həlləri bir yerdə kodlaya bilər. Sonra bu həllər bir-birini ləğv edərək daha sonra düzgün kombinasiyanı ortaya qoyur. Kvant kompüterlərinin təkamülü məlumatların təhlükəsizliyinə ciddi təhlükə yaradır. Onların nəhəng emal gücü bank hesabının təfərrüatlarından tutmuş tibbi qeydlərə və dövlət sirlərinə qədər hər şeyi üzə çıxararaq şifrələməni sürətlə poza bilər. Bu ssenari o qədər narahat edicidir ki, ekspertlər bunu kvant apokalipsisi adlandırırlar, Callan vurğulayıb. Kvant kompüterləri eyni vaxtda 1, 0 və ya hər iki rəqəmi ehtiva edən qubitlərdən istifadə etdikləri üçün klassik kompüterlərdən milyonlarla dəfə sürətli olacaqlar. Callan kiber təhlükəsizlik mütəxəssisləri tərəfindən QD olaraq da adlandırılan bu ssenaridə dünya sirlərinin kifayət qədər güclü kvant kompüteri olan hər kəs üçün açıq olacağını ifadə edib. Biden administrasiyası müdafiəni qorumaq üçün kvant hücumuna qarşı keçən il təhlükəsizliyi yeniləməyi planladıqlarını açıqlayıb. Görə bilərsiniz ki, hökumətlər bundan narahat olmağa başlayıblar, ekspert əlavə edib. Kvant kompüterlərinin hazırlanması hələ başlanğıc mərhələsindədir. Hazırda inkişaf etdirilənlər arasında IBM-in 2021-ci ildə təqdim etdiyi 400 qubit tutumu olan və artıq olduqca güclü olan Osprey kompüteri var. Lakin Çinli tədqiqatçılar bildirirlər ki, hətta 378 qubitlik nisbətən kiçik kvant kompüteri də güclü şifrələməni poza bilər. Tədqiqatçıların şifrələməni sındırdıqları ilə bağlı son iddia bizi kvant apokalipsisinin çoxdan gəlib gəlmədiyini düşünməyə dəvət edir. Deyəsən, bu sualı real həyatda sınaqdan keçirərək cavablandıracaq İBM kimi kifayət qədər güclü kvant kompüterinin sahibinə ehtiyacımız olacaq, Callan deyir. O, son olaraq belə bir irəliləyişin nə qədər davam edəcəyinin bəlli olmadığını vurğulayıb və bildirib ki, mütəxəssislər kvant apokalipsisinin yaxın 8-20 il ərzində baş verə biləcəyini proqnozlaşdırırlar.